Ərəblərin hesabda xəbəri yox idi. Aylıq təqvimdə ayları hesablamaq üçün ayın hərəkətinə və mənzilinə etimad edirdilər. Beləliklə İslam gəldi və onu aydınlığı və asan qəbul edilməsi üçün bəyəndi. Necə ki, uca Allah buyurur: "Günəşi işıqlı, ayı nurlu edən, illərin sayını və hesabını biləsiniz deyə ona mənzillər müəyyən edən odur." Oruz, zəkat, həcc kimi vacib ibadətlərin vaxtları buna etibar olunur və bununla bayramlar da hesablanır. Qadınların iddə müddəti də misal olaraq 3 ay və 4 ay 10 gün buna etmad olunur. Eləcə də kəffarə, 2 ay dalbadal oruc və zəkat vermək üçün bir ilin keçməsi. Bunlar hamısı qəməri təqvimi ilə. Uca Allah buyurur: "Səndən yeni doğan aylar baləsində soruşurlar." D Bunlar insanlar və həcc üçün vaxt ölçüləridir. İbn Teymiyyə Rəhime Allah buyurub. Deməli şəraitimizin gətirdiyi məsələlər işlərin ən mükəmməlidir. Çünki ay üçün təbii zahiri göz ilə dərk edilən ümumi bir vaxt təyin edib. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurub: "Hilalı gördüyünüz zaman oruç tutun və hilalı gördüyünüz zaman onu saxlayın. Hava buludlu olduğu zaman hilalı görməsəniz" ayı 30 hesablayaraq təyin edir. İllik təqvimə gəlincə, Ərəblərin İslamdan əvvəl digər xalqlarda olduğu kimi, onları birləşdirən öz təqvimi yox idi. Onlar özlərinə özünə məxsus hadisələri və məşhur olan anları təyin ediblər. Fil hadisəsi və peyğəmbərə sallallahu əleyhi və səlləm peyğəmbərliyin verilməsi vaxtı kimi. Möminlərin əmri Ömər ibn Xattab rəziyallahu anhu dövründə Ərəblərə tanış olan qəməri aylayı ilə təqvim qəbul edildi. Tarixin başlanğıcı Peyğəmbərə salla Allahu əleyhi və səlləm Məkkədən Məddəyə hicrət etdiyi ildən olmaq şərti ilə. Çünki hicrət İslamın izzətinin və gücünün başlanğıcı oldu. Bu da doğru seçim oldu. Səhl ibn Sə'd radillahu anh buyurdu ki, onlar Peyğəmbərə salla Allahu əleyhi və səlləm peyğəmbərliyindən və ya vəfatından hesablamadılar. Hesablamanı yalnız Məddəyə gəlişindən saydılar. İlin əvvəlinin məhərrəm ayı olması fikri qərarlaşdı. İnsanlar həcc mövsümünü bitirdikdən və ondan sonra səfər çətinliyindən dincəldikdən sonra və Hicri təqvimə Hicri ayının 17-ci ilində əməl olunmağa başladı. Hicri təqvimə əməl etmək şəriətlə getmək, şəxsiyyətlə izzətlənmək, mükəmməllik və müstəqillikdir.